Teşekkürler, teşekkürler. Ve her birinizi salamlayıram, hoş gördün deyirəm. Təbii ki, size de teşekkürümü bildirəm. İstəyirəm ki, sizi, elbette ki, bu ansambl ilə tanış edim. Xanşuşinsk adına Ağdam Muğam Musiqi Məktəbinin ansamblidir, qrupudur. Və daha yaxından tanış eləmək üçün, belə deyək, tarda Famil Məmmədov idim. Nağara Azər Səmədzadə. Sintizatorda Samir İsmailov, kamançada Xətaya xanım Cəfərova. Təbii ki, səs rejissorumuzu unutmaq olmaz, Xalid Bədəlov. Təşəkkür edirəm hər birinizə. Bir daha xoş gəlmişsiniz. Beləliklə dəvət eləmək istəyirəm qonağımı, xanəndə Şaiq İbayev. Hoş gördük Şaiq, necəsiz? Çox sağ olun Şaiqə xanım. İlk öncə sizləri salamlayıram, tamaşaçılarımızı salamlayıram. Hər vaxtınız xeyir olsun deyirəm. Təşəkkür edirəm. Bir daha sizə öz minnətdarlığımızı bildirdik ki, bizim məktəbin ansamblın, məktəbin müəllim heyətini dəvət eləmişsiniz. Xanşuşinski adına Ağdam Muğam Musiqi Məktəbinin heyətini. Bir daha hər birinizə öz təşəkkürümüzü bildiririk. Təşəkkür edirəm, çünki bir dəfə olmuşdu, çox maraqla da qarşılanmışdı. Təbii ki. Yenidən sizlə əlbəttə ki, mənim görməyimə də mən də çox şadam. Və növbəti bir xanəndəmiz var, onu da dəvət eləmək istəyirəm. Əziz Mənsimli. Təşəkkür edirəm, təşəkkür edirəm və ifanızı buyurun.
Süleyman dilə gəl, çünki piyaləmdə kimi Üç Süleyman Üç Süleyman dilə gəl, çünki piyaləmdə kimi Bülbülün göz yaşıdır, dönsə gülün şəbləmidir Ya Aman ay dadı bey, dadı Mən aşık oyanınca Mən yandım oyanınca Mən aşık oyanınca Mən yandım oyanınca Kestirip yastığın yanım bana yalvardım oyanınca Kestirip yastığın yanım bana yalvardım oyanınca Oleydi yarım oleydi Kapkara bir şey oleydi Hamıya küskün olsa Küskün olsa da bana yarına kurban olaydı Ey Tebriz üstüm yana Gül sümbüle dolana Tebriz üstüm yana Gül sümbüle dolana Oku bülbülüm oku bana belki yarım oyan Küskün olsa da bana yarına mehman olaydı Hamıya küskün olsa da bana yarına mehman olaydı Hamıya küskün olsa da bana yarına mehman olaydı Aman ay aman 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 ay da da Teşekkürler Aziz karantin dövründe nece geçirdiniz? Əvvəla Sayqa xanım, mən bizi izləyəcən tamışaqlarla hamısını salamlayıram. Təbii ki, biz məktəbimizlə, müəllimlərimizlə, başda direktorumuz Xətəyə xanım olmaqla müəyyən tədbirlərə getdik, eyvan açıq layihəsi gördük, konsertlərimiz oldu, canlı yayımlarımız oldu. Ondan əlavə biz özümüz uşaqlarımızla onlayn dərslər keçirik hal-hazırda. Karantin günü başlayandan ta indiyənə kimi. İndi inşallah yəqin tez-tezdən qutarar şagirdlərimizə qovuşar. Hər halda çox maraqlıdır. Onlayn, yəni ki, belə deyək də, siz işsiz qalmamışsınız. Bəli, biz çalışmışız. Məşqlər və konsertləriniz olub. Bəli, mütəmadi olaraq. Lap yaxşı. Şaiq, yəqin ki, bir yerdə fəaliyyət göstərmişsiniz də. Düzgün qeyd elədi Sayqa xanım. Deməli, bu karantin günlərində biz o təbii ki, onlayn dərsləri keçiririk. Və eyni zamanda qeyd eləyim ki, həm də biz onlayn konsertlər keçirdik. Yəni necə? Tamaşaçılarla, ara məsafəsi saxlamaqla. Belə deyim ki, körpələr evinə getdik. Biz bu arada konsertlərə getdik. 2 saat canlı konsertdə olduq. Təbii ki, ara məsafəsi saxlamaqla, belə deyim. Ondan sonra Kürdəxanada Qaçqın Köçkün şəhərciyinə getdik. Köçkünlərə orada konsert verdik 2 saat. Və bir nüansı da qeyd edeyim ki, deməli, biz orada konsert vaxtı, konsert qutaranda bizdən tamaşaçılar əl çəkmirdilər ki, yəni bu konserti bir də bir daha belə konsertlər verəsiz. Təbii ki, inşallah sağlıq olsun, salamatçılıq olsun. İnşallah. Bunlar davamlı olacaq. Belə deyim ki, yəni Xanşüns qalan Muğam Məktəbi təbii ki, Xətəyə müəllimə başda olmaqla biz bu 2 ay belə deyək də, sərasər boş dayanmamışıq. Yəni öz fəaliyyətimizi necə lazımdır göstərmişik və eyni zamanda mən
Bizim Mədəniyyət Regional İdarəsinin rəisin buradan salamlamaq istəyirəm. Rıza müəllim Quliyevin, onun da zəhmətləri böyükdür. Və ən çox da mənə gəl əziyyət ilə Xətayə xanım düşübdür. Təşəkkür edirəm. Və sizin ifanız. Məmuniyyətlə. Buyurun. Aşık olmuşam güzelim.
bahar olsa oxuyar bülbüllər səmən islən. Könlüm açılır gözək yarı yaz həmən islən. İlk bahar olsa oxuyar bülbüllər səmən islən. Könlüm açılır gözək yarı yaz həmən islən. Teşekkürler, teşekkürler Şaik, minnettarım. Bakın bu indiki sizin tələbələrə, şagirdlərə ustad sizsiz və sizin ustadlarınız? Deməli, çox sağ olun Sayğa xanım, çox güzel sual verdiniz. Hər birimizin bu sənətdə ustadımız var. Deməli, mənim ustadlarım, mən belə deyim ki, xoşbəxt tələbələrdən biriyəm ki, mənim iki ustadım var. Birincisi Respublikanın xalq artisti Profesor Mənsum İbrahimovdur və digər müəllimim Respublikanın əməkdar artisti Təyyar Bayramovdur. Mən hər iki ustadımı buradan salamlayıram. Belə deyim ki, mənim əlimdən tutub bu sənətə gətirənlər də onlar olub. Bir daha salamlayıram hər birisini. Çox sağ ol deyirəm. Buyur. Mənim isə öz ustadı, məni böyüdüb boya başa çatdıran öz atam olub. Mənsum bir tağı Ağdam məktəbində oxuyub, kollecində bitirib. Ondan sonra bura gəlmişəm Bakıda Asif Hüseynəlli Adana Musiqi Kollecində Respublikamızın əməkdar müəllimi Qəzənfər Abbasov olub. Onlardan bəhrələnmişəm, onlardan, necə deyim, onların bulağından su içmişəm və çox xoşbəxt bəndələrdən biriyəm ki, mən o cürə dahi sənətkarlardan dərs almışam. Allah onların canı sağ eləsin. Buyurun ifanız eləsə. Dünyada miqrek xəstəliyini müalicə edən yeganə həkim. Zob xəstəliyini qurbağa ilə, revmatizm, allergiya, babasil, cinsi zəiflik, astıxandroz, ürək damar və digər xəstəlikləri təbii üsulla müalicə edən doktor Seyfəddin Əsəd. Priomium klinikasının təbii üsulla müalicə mərkəzində xidmətinizdədir. Miqrendən və revmatizmdən əziyyət çəkənlər Seyfəddin Əsədə müraciət etsəniz, tam müalicə alarsınız. Açılmayan sirrlərin külqətidir muğamat ayda, dayda, yada, maney, maney.
Qudrətidir muğamat İstedadı damlayırsız Üstümüzdə Allah var Ləhçənlin qəzəl xanlıyı Qudrətidir muğamat Aman aman Bir dan aman Ey dayan Aman aman Ey dəli könlüm yenə Dəli könlüm yenə Soğuşa gəlib deyib Sevgilim məclisə, sevgilim məclisə Gələndən sonra dəli könlüm yünə Dəli könlüm yünə Soğuşa gəlib deyib Sevgilim məclisə, sevgilim məclisə Gələndən sonra bu yazıq canımı Teşekkürler Aziz Mənsimli. Çok sağ olun. Teşekkürler, minnettarım. Ve şarkı maraqlıdır ki, neçə ilde artık bu Xan Şuşinsk adına Ağdam Muğam Musiqi Məktəbində fəaliyyət göstərirsiniz. Ümumiyyətlə, burada daha hansı bölümler var? Deməli, artık bu il tamam olur ki, mən 11 ildir fəaliyyət göstərirəm bu məktəbdə. Burada bir çox, belə deyim də, məktəbimizdə fakültələr yəqin ki, deyirsiniz belə. Bəli, bəli. Xanəndəlik sinifi var, siniflər deyirsiniz siz, xanəndəlik sinifi var, xalq çalğı var, məsələn, tar alətində kamança aləti, qarmon aləti, hətta saz alətləri də var. Bir çox alətlərimiz, belə deyim ki, sinifləri var. Şəhər harada yerləşir? Binəqədi rayon Biləcəri qəsəbəsində yerləşir bəli, məktəbimiz. Şəhər isə sizdən bir ifa istəyirəm, buyurun. Və eyni zamanda onu da qeyd edeyim ki, Sizindən isə təşəkkür edirəm sizin hər birinizə. Təbii ki, bu ifadan sonra anonslar olacaq. Anonslar sonra isə növbəti qonaqlarımı dəvət edəcəm. Thank you.
Zülfün kimi ey sevgili yarmış ki tər almaz. Zülfün kimi ey sevgili yarmış ki tər almaz. Qiymətdə yarağın kimi ey gənzi cövhər olmaz. Görcə Yaxdan birisi bir xətər olmaz. Hifz eylə Zəliyəm. Hifz eylə sən öz hüsnünü bir can edən ey gül. Ha mərdi məzar olmaz, ha bağdan səfər olmaz. Gördülər vətən eşqi ilə yanan şairəmanı. Ay sən dedilər, seydağa pey bəxtəvər olmaz. Ay dədbir, dağam, ay arazam kürə bəndə. Yaşa! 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 Benim kaldım. Yaşa!